bir neçə gündür ki, erməni təxribatı nəticəsində Tovuz istiqamətinin sərhəd bölgəsində döyüşlər gedir. Cəbhənin ətraf ərazilərində yaşayan əhalinin göstərdiyi şücaət və qorxmazlıq millət vəkillərinin də diqqətindən kənar qalmayıb. Millət vəkilləri Adil Əliyev, İlkin Qədirli və Qəndirə Paşayeva Tovuzun Ağdam kəndindəki sakinlərlə görüşüb, onlarla söhbətlər aparıb. Millət vəkili Adil Əliyev bildirib ki, əsl qorxmazlıq nümunəsi odur ki, insanın başının üstündən raketlər atılsa da evini tərk edib getməməsidir. Bura gələndə də bilirdim ki, yəni bu bölgənin cəmaatı qəhrəman cəmaatdır. Bu bölgənin cəmaatı qorxmaz cəmaatdır. Ona görə də mən bura qürur hissi ilə gəlirdim. Yəni mətbuatdan izləyirdim, aldığımız məlumatlardan görürdük ki, İstər Ağdam cəmaatı, istər Tovuz cəmaatı, istər bizim burada xidmət edən əskərlərimiz bir addım belə geri çəkilmədilər. Bir addım belə yəni fikirləşmədilər ki, biz öz torpaqlarımızı sahibsiz buraxaq, öz evimizi, eşiyimizi ataq, buradan geri çəkilək. Adil Əliyev ilə yanaşı, Erkin Qədirli də Ağdam sakinləri ilə fəxr etdiyini vurğuluyub. Kənd sakinləri hər gün eşitdikləri və şahidi olduqları atışma səslərinə məhəl qoymadan öz həyatlarını yaşamağa davam edirlər. Onların qəhrəmanlıq ruhu səngərdəki əskərlərimizin şücaətindən geri qalmır. Mən də özümə bir yer tapa bilmirdim döyüşlər gedən vaxtda. Bir yandan qəzəb, o bir yandan coşku, ehtiraslar təbii ki, boğurdu adamı. Orduya dəstək vermək istəyi çox güclü idi. İndi hərə bunu bacardığı kimi edə bilirdi. Mən Nedim İlli Məclisin üzvü kimi özümə borc bildim bura gəlməyi. Həm şəhid ailələrinə ziyarət etmək, onların qayğılarını öyrənmək, bacardığım yardımı göstərmək, yaralıları da gətirəcəyik xəstəxanada, hospitalda. Qeyd edək ki, cəbhə bölgəsində gedən döyüşlər artıq iyulun 12-sindən başlayıb. Azərbaycan ordusu 11 hərbi qulluqçusunu şəhid verib. Lakin qarşı tərəfin də itkiləri az deyil. Ordumuz düşmənə öz layiqli cavabını verməkdə davam edir. Şamxal Cəlloğlu, Zeynəb Nadirova, Baku TV, Tovuz.